Bəli. Mənim səsim gəlir. Aha. Bəli, artıq idmanda efirində siz reklamdan qayıtdıq. Yazır ki, Tazadə yazır. Bu rəsmi məlumatdır. Balayevin öz rəsmi Instagram səhifəsində bunu paylaşmışdı. Daha sonra yazıb ki, radarda yarışarkən uduzmamaq üçün xarici sözlərdən istifadə edərik. Bunu oxumuşduq. Təşəkkürlər, bildim, qardaş deyil yazıb. Çox sağ olun, biz bilmirik indi xanımdır, qardaşdır. 51-69. Aha, Lamiyyə xanımdır. Ola bilər indi. Biz qardaş, xanım fərqi yoxdur, müraciət edə bilərik. Zəngimiz də var, Anar gəldi, zəngimizi qəbul edəcək. Sualımız isə bu virusla özümüzü, bu virusa qarşı necə qoruya bilirsiniz? Özünüzü koronavirusdan necə qoruyursunuz? Filan xanım necəsiz? Koronavirusdan özünüzü necə qoruyursunuz? Real uddu. 3 ildən sonra. Başlayaq. Buyur. İşlər necə gedir? Hər şey yolundadır. Nəyimisiniz axşama? Oxuduğunuz kitablar da bizə bəhs edə bilərsinizmi? Oxuyab, oxumursunuz. Niyə oxumursunuz? Kitab oxumaq yaxşıdır axı. Sevmirsiniz. Nəyi sevirsiniz? Bilmirsiniz. Sevdiyiniz şeyi bilmirsiniz mi? Nəyi sevirsiniz? İkinci bilmirəm. Teşekkürler. Sıra sizlədir. 596-71-0 tırdaktivdir. 051-542-81-07 WhatsApp növrəmiz. 596-71-0 Təşkilimiz şəhər silmamızda. İlmanda İntrafım YouTube kanalımız. Kanalımıza abunə olub. Bütün vəkilləri organizasiya bilərsiniz. Emin Balayevlə Zirənin oyun tərzi düzələcək fikri. Təbii ki, bir futbolçu ilə, təbii ki, Emin Balayev çox yaxşı qapçıdır. Hətta bu gün üçün deyərdim, millimizdə də, millidə vardır, düzdürmü? Millimizdə də ən böyük, ən yaxşı perspektivli bir qapçıdır. Gələcəyi də var, amma bir qapçı ilə və yaxud da bir oyunçu ilə düzəlmir. Yəni, mütləq ki, düzəliş kökdən olmalıdır. Nədir düzəliş? Məktəbimiz olmalıdır. Uşaq, deyəcəkdim, uşaq musiqi məktəbi. Uşaq məktəbi olmalıdır. Yəni, bölgələrə getməyimiz lazımdır. Bu illər deyəndə aylardır biz bu haqda danışırıq, debatlarda da siz eşidirsiniz. Alo. Axşamınız xeyir, qardaş. Yanınızda kiracın səsini alın, zəhmət olmasa. Qardaş, yanınızda aptek var. Aptek var. Bir dənə girə bilərim, yəni canlı evdə spirtin qiymətini öyrənək, nə olar? Maşınla, onda gələk özün dönün aptekin qabağına. Hə, dönün aptekin qabağına, biz ona kimi sizlə danışaq. Olar? Olar. Yaxşı, çünki bu koronavirusa görə spitləri, nə bilim, bu maskaları zədə katastrofik 10 qat qaldırıblar, ola kömələr olsun. Bəli, mən də girdim qiymətləri artımı gördüm və çox yerdə də bu Yoxdur, yoxdur. Bir nəfərə 4 dənə maskadan artıq verirəm. Nəyə, maskanı qoyam qırağım, mən maskaya inanmıram. Yəni, nə oldu? Bayaq çox gözəldirlər də, virus elə paltarva da hopa bilərdi. Onda otudu, hamımız çadraya bürünək. Yəni, əslə qalsa bu maraqlı bir yanaşma tərzidir. Yaxşı, siz apteka yaxınlaşana kimi biz sizinlə söhbət edək. Koronavirusdan özünüzü necə qoruyursunuz? Amma adınızı almadıq. Adım Heydərdir. Heydər. Ay Heydər, necə qoruyursun qardaş koronavirusdan özünü? Mübarizəniz aparsan. Mən tez yürüyürüm, maşında özüm spirt gəzdirirəm. Əllərim tez spirt gəzdirirəm. Təmizdə üstünü veririk, bu virusdan qorunmanın ən vacib olanı bizə təmizdə iki verməkdir. Heydər nə ilə məşğuldur? Mən ikinci sahədində işləyirəm, mühəndis. Ha tərəfdə sənə hazırdır? Hal-hazırda YouTube səhv var orada. Xac var orada həmişə olur xac. Yox, bu vaxt hələ ki, yaxşıdır. Yaxşıdır, şükür alın. Hələ ki, zəhmət olmaz, sizə əziyyət veririk, siz Allah bağışlayın. Canlı efirdə bir müşahidə eləyək də, gərək ki, nədir qiymət? Bir spitin qiymətini soruşun, bir də maskan qiymətini soruşun. Heydər bəy, Azərbaycan futbolundan ağlıbız nə kəsir? İnşallah gələcək günləri, ümidimiz var. İnşallah gələcək illərdə, inşallah hər şey yaxın. Barcelona niyə Real uduzdu? Barcelona Real uduzmağı mən də təəccüblə qarşılayıram. Çünki Real Ronaldo gələndən sonra istəmə biraz zəifliyib. Məndə də bu təəccüb doğurdu. Bu halarda
Ha, zəhmət olmasa canlı efirdə bir müşahidə edirik. Biz indi həm bizim sucu qardaş gələcək Heydər adlı dinləyicimiz aptekə. Yusuf Səfərov hansı rayon gedir ümumiyyətlə? Çox üzr istəyirəm. Hansı rayon gedir Yusuf Səfərov küçəsi? Yusuf Səfərov küçəsi hansı rayon gedir? Xətai rayonu. Deməli, orada qiymətlər o qədər də katastrofik olmamalıdır, əslində qalsa. Şəhərim tam məkəz deyil. Aha. Neçədir? Oo. Qalxmayıb o zaman. O zaman qalxmayıb. Bir dəqiqə, bir dəqiqə. Siz xanıma verə bilərsiniz telefonu zəhmət olmasa. Salam xanım, sizi Space Radiosundan narahat edirik. Hal-hazırda sürücü qardaş canlı yayımıza qoşulub və çox minnətdaram ki, bizim istəyimizi geri çevirmədiniz. Bütün dinləyicilər bayaqdan proqramımıza zəng eləyir ki, vurğulayırlar ki, spirtlərin, maskaların qiyməti qalxıb. Ümumiyyətlə, sizdə ən son məlumat necədir? Alo? Tamam, danışmaq istəmir, amma bizə dedin, yəni 70 qəpiyə spirtdir, düzdür mü? Bəli, bəli. Yox, qalxmayıb, deyək da. 20 qəpi. Çox sağ olun, əziyyət verirsiniz. Yarışda yarışaq ama. Yarışaq mı radarda? Radarda... Yarışaqdır. Yarışaq, vaxtımız gedir, efirimizin sonunda 3 dəqiqəmiz var. Bəli, getdik. Ay Heydər. Buyurun. İşlər necə gedir? Başlamışıq, radardasız. Şükür. Radara çox düşür, Heydər. Xeyr. Heç vaxt düşməmişsiniz. Elə də yox. Heydər, maşın markası nədir? Mercedes. Neçəyə almışsan bu Mercedes-i? 8900-ə. Nə, bu manatdır, qəpiydir. Yox, manata almışsınız bunu, yoxsa qəpiyi ilə almışsınız? Qəpiyə. benzini hardan doldurursan? Reklam elə. Benzini hardan doldurursan? Fasol. Fasolda. Tamam. Ne yemişsin akşama ay Heydər? Tez. Heydər finaldasan. Teşekkürler minnettarıq. Sağ ol. Hanım da hürküdü danışmak istemedi. Olur canlı hürküdü. Yok bize esas lazım olan o idi ki o zaman kalkmayayım. Düzdür, bəzi yerlərdə işbazlar belə deyək. Hə, əlbəttə ki, yəni sahildə, sən Tarqovda, o tərəflərdə şəhərin mərkəzində gedib praktikə girsən, əlbəttə ki, orada təbii, bir maddi başqa, əlli olacaq. O adi hallarda da elədir. Amma bəzən biz istifadə etməyi artıq zəngimizi qəbul etməyəcəyik. Biz suni ajataj və suni qiymət artımını bacar. Sevirik. Bəli, bəli, biz sevirik bunu. Bizim biz üzümüz olaraq tutub deyirik ki, bunu etmək lazım deyil. Qosqunun da qiyməti qalxıb. Bəzən iyrənc bir yanaşmadır. Yanaşmadır. Vəziyyət harasa demək istəmirəm nəyə ilə bağlı. Tamam. Çox pis mənə təsir etmişdi ki, bu, yəni bundan istifadə edib onun qiymətini qaldırdı. Ya, qoz fındığın qiyməti qalxır, maskanın qiyməti qalxır, qalxır da qalxır. Mən bunları hardasa sinəyə çəkə bilərəm, amma hansısa bir faciə günündə qərənfilin qiymətini qaldırırsa, bu artıq hər şeyin bitdiyi nöqtə. Bəli, bəli, mən də elə ona gəlmək istəyirdim. İstər qərənfil olsun, istər bayraq olsun. 8 martda 8 gündə qaldırır o gün qiymətini, amma da... Hətta bayrağın belə qiymətini qaldırmaq. Yəni, bu olmaz. Bizim elə bir dəyərlərdir ki, yəni buna toxunmaq olmaz. Dəyərlərimizi də itiririksə, deməli, vay o gündə o zaman bizim halımıza. Biz gedirik, dostlar. Sabah inşallah. Gələcəyik. Koronavirus bizi tutmasın. Amin. Salamat qalın. Sağ olun, dostlar.